Ermənistanda hərbiçilərin olduğu Kamaz markalı maşın qəzağa düşüb. Ölkənin Müdafiə Nazirliyinin yaydığı məlumata görə yol nəqliyyat hadisəsi Noyabrın 16-sında saat 10-radələrində baş verib. Nəticədə 2000-ci il təvəllüdlü erməni hərbiçi Qriqor Qriqaryan hədsi yerindəcənib. Məlumatlara görə qəza nəticəsində daha 7 əsgər yaralanıb və onlar qarnizon xospitalına yerləşdirilib. Yaralı hərbi qulluqçuların həyatı təhlükədə deyil. Hadisənin baş vermə şəraitinin tam aydınlaşdırılması üçün araştırma yapılır diye məlumatda bildirilir